Hə, yox, bəli, xeyr sözlərindən istifadə etmə, məndən patrontumlar qazan. Razısınız? Razıyam. Adınız nədir? Nadir. Nadirdir. Yəqin ki, yəqin ki. Nadir bəy, neçə yaşınız var? 18. 18 yaşınız var. Hətta 18. 19 nə vaxt olacaq? Gələn il. Gələn il? Gələn il. Bəli, demək olar ki, bütün suallara hə, yox, bəli, xeyr sözlərindən istifadə etmədiniz. Buyurun, bizdən patrontumlar qazandınız. Çox sağ olun. Sağ olun. Hə, yox, bəli, xeyr sözlərindən istifadə etməyin, məndən patrontumlar qazan. Razısınız? Razıyam. Adınız nədir? Nihat. Nihat da adınız. Nihatdır. Neçə yaşınız var Nihat bəy? 18. 18 yaşınız var. 18-dir. Oxuyursunuz? Oxuyuram. Harda oxuyursunuz? Azidə Adnusu. Adınızda oxuyursunuz? Adnusu oxuyuram. TikTokda patron səhifəsini izləyirsiniz? Yox. Niyə izləmirsiniz? Qavama çıxmayıb. Amma izləsəydiniz mən sizə bir qutu patron verərdim. İzləyin. Nə siz bu cəhətdən qazanmadınız, nə də o cəhətdən. Təəssüf ki, gələn Heç səfər. olmaz. Sağ ol. Sağ ol.